Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bugün istərdim sizə bu gözəl cins haqqında danışıb bir neçə məlumatı vermək. Deməli, əziz izləyicilər, bu cins Dorking adlanır. Çox gözəl bir cinsdir, yumurta və ət üçün nəzərdə tutur, yəni yaxşı yumurta verir və yaxşı çəksi olur. Deməli, əziz izləyicilər, bu cins 1857-ci ildə hələ İngiltərədə yaradılıb, yəni bu İngiltərə toyuqlarıdır. Dorking adı da elə İngiltərənin, Dorking şəhərinin adı verilibdir bu cinsə. Deməli, əzizləyəcək, bu cinsin iki rəngi olur. Biri, bax, belə gördüyünüz kimi rəhli, qırmı, belə də karişniviyə çalan rəngi olur, boğazı töyüklarının ağ. Xoruzları isə qara, belə belinin üstü boğazı ağ olur. Yəni, bu cins biri belə olur, töyüqları bir rəng, xoruzları bir rəng, biri isə düm ağ rəngdə olur. Yəni, bu Dorking töyüqlarının iki rəngi olur. Biri bu rəng, biri isə o bizi rəng, ağ rəng. Ağ rənglər biraz bu cinsə baxanda, yəni bu rəngə daha doğrusu baxanda, həm çəki vermi, biraz bu rənglərdən az olur. Deməli, əzizləyəcə, bu cins Böyük Britaniyada çox belə deyən, sevilən bir cinslərdən biridir. Bunlar ancaq bir əcə həm cücələri, həm də özləri soyuğu çox sevmirlər. Yəni, bunların qışa dönəndə yerlərini isti eləmək lazımdır. Xüsusən də cücələri nəmişdiyə, ondan sonra yeri soyuq oldu, nəmişdə oldu, tez xəstələnirlər. Çəki verimi isə əzizləyəcə bunların, deməli, xoruzları 3 kilo yarımdan düz 4 kilo yarıma kimi ət verir. Töyüqları isə 2 kilo yarımdan düz 3 kilo yarıma kimi ət verir. Deməli, əzizləyəcə bunların töyüqları həddindən artıq çox tez başlayırlar yumurta verməyə. Yəni, 4 ayında deyilənə görə bunların artıq töyüqları başlayır yumurta verməyə və ilə 140-dan 150-yə kimi yumurta verir. Və hər yumurtanın qramı 64-dən 68 qram arası olur. Yumurtalarının rəngi isə bunların ağ rəngdə olur. Deməli, əzizləyəcə, bəlkə qeyd elədim ki, bunlar soyuğu çox sevmir, yəni cücələri tez xəstələnir, yerləri soyuq olanda, nəmişli olanda, böyükləri də onu kimi. Yəni, böyükləri əgər siz bu cinsdən əldə eləsəz, deməli, əzizləyəcələr, bunların yerini 8 dərəcədən aşağı eləmək lazımdır, yəni ən azı 8 dərəcə isti olmalıdır. 8 dərəcədən aşağı düşdü, bunların soyuğa dözümü yoxdur, yəni bu cins xəstələnir. Ancaq belə çox yaxşı cinsdir, yəni yumurta vermi 140-150 arası olur və 4 ayında da artıq başlayırlar yumurta verməyə. Çəkləri də isə həddindən artıq çox olur. Yəni töyüqları 2 kilo yarımdan 3 kilo yarıma kimi, xoruzda isə 3 kilo yarımdan 4 kilo yarıma kimi ət verir. Yəni bu yaxşı nəticədir. Bax belə əzizləyəcə, bugün də istədim bir balaca bu gözəl cins haqqında danışıb məlumat vermək. Nə qaranlıq qaldısa axırıncı kommentariyalarda yazın, rəylərinizi bildirin, suallarınızı verin. Mən də çalışacağım ki, quşçuluqla bağlı sizin suallara cavab verəm və az da olsa sizə köməyimiz olacağım. Sağ olun əzizləyicilər, salamat qalın və gələn görüşlərə də görüşərik. Mən də çalışacağım ki, hər gün yeni-yeni bir video ilə sizin görüşünüzə gəlim.